Xəbər verdiyimiz kimi, əməkdar artist Elnarə Abdullayeva qızı Xədicəyə toy edib. Gecəyə qatılanlar arasında müğənni Xatirə İslam da yer alıb. Xatirə Elnarənin onu toya dəvət etmədiyini bildirib. Deyim ki, məni çağırıb, bu yalan olar. Ürəyimdən keçdi ki, ora getməliyəm. Gözəl bacım, balan bəxtəvər olsun deyə Xatirə paylaşımında vurğulayıb. İfaçı Abdullayevanın övladı üçün xonça da aparıb. Qeyd edək ki, Xədicə Cavad adlı oğlanla ailə qurur. Müğənni Elnur Məmmədov sinif yoldaşları ilə bir araya gəlib. Axşam azının məlumatına görə görüşdən fotolarını sosial şəbəkədə paylaşan müğənni məzun olmalarının 25 ilini qeyd etdiklərini vurğulayıb. Məktəb illəri ən saf və ən gözəl çağlarımızdır. İnsanın xatirələrinə qızıl hərflərlə həkk olur. Artıq məzun olmağımızın 25 ilini qeyd edirik. Bütün sinif yoldaşlarımı görməyə şad oldum. Əzizlərim, inanın ki, hər birinizlə qürur duyuram. Xanımlar, həmişə olduğu kimi başımızın tacısınız. Məktəb vaxtında da başımızı uca etmişsiniz. İndi də var olun. Dəyərli sinif yoldaşlarım, məni məktəb illərimə səyahət etdirdiyiniz üçün çox sağ olun. 25 ilimiz mübarək. Məktəbimizi ziyarət, müəllimlərimizi yad etdik və uşaqlığımızı xatırladıq.